Martın 4-də media nümayəndələri və qeyri-hökumət təşkilatlarının iştiraki ilə Vərəmə birlikdə qalib gələcək addı tədbir keçirilib. Tədbir Ümumdünya Səhiyyə Təşkilatı tərəfindən hər il 24 mart tarixində qeyd olunan Beynəlxalq Vərəm Günü və vərəm probleminə dünya iqtisayətinin diqqətini artırmaq, həmçinin vərəm xəstəliyi əleyhinə görülən işlərin və boşluqların media və qeydlərlə birlikdə müzakirəsi məqsədi daşıyır. Tədbiri giriş sözü ilə açan Yes Event Management təşkilatının direktoru Vüqar Rüstəmli bildirib ki, hər il dünyada 2 milyonun yaxın insan vərəm xəstəliyindən vəfat edir. Onun sözlərinə görə illər üzrə statistika vərəmə yolxma hallarının çoxaldığını göstərir, lakin xəstəliyə qarşı aparılan mübarizə bunu azaltmağa imkan verəcək. Belə ki, 2010-cu ildə dünyada hər 100 min insandan 125 insan vərəmə yol xurdusa, bu rəqəmi 2023-cü ildə 32-yə salmaq olar. Eyni zamanda vərəmdən ölüm hallarının statistikasına nəzər saldıqda 2012-ci illə 2015-ci il müqayisə sayərək 2012-ci ildə 1 milyon 300 min insanın öldüyünü, 2015-ci ildə isə bu rəqəmin 1 milyon 400 min olduğunu qeyd etdi. Vüqar Rüstəmli regionda vərəm azatmaq ambulator səhiyyə modelinə keçid məqsədilə dövlət ödənişlərinin artırılmasına nail olmaq və davamlı maliyyə təminatı ilə səmərəli vərəm xidmətlərinin göstərilməsində ölkələrə dəstək olmağın təmsil etdiyi təşkilatın məqsəd və vəzifələri olduğunu bildirdi. Daha sonra çıxış edən QHT nümayəndələri Azərbaycanda vərəmə qarşı aparılan tibbi mübarizədən, təbliğat işlərindən və bu sahədəki problemlərdən danışaraq olan uğurlar, həmçinin görüləcək işlər barədə məlumat veriblər.